Salam mənim əzizlərim, hər vaxtınız xeyir olsun. Müqəddəs Ramazan bayramınız cümləniz mübarək olsun. Ən gözəl günlərdən Novruz bayramı mübarək olsun. Bugün sizlərə bir gözəl bir qapınızın, evinizin qorunması üçün bir ritual paylaşmaq istəyirəm. Sizlərlə bölüşmək istəyirəm. Bir var bayırdan, çöldən insanlar, yadlar və yaxud da ki, qoxum olmayan insanlar, bir də var qoxumlar belə insanlara paxıllığım eləyir, xoş niyyətində olmurlar, fərq eləməz, düşmən, qeyri-düşmən, qoxum, qeyri-qoxum. Əgər kiminsə sizə gəlirsə və yaxud da gəlmək istəyirsə, gəldikdən sonra da bunu edə bilərsiniz. Gəlməmişdən hər səhər evinizə bu qoruyucunu qoya bilərsiniz. Sizə nə lazımdır? Bir ovucum laduşki, duz. Adi xörək duzu, yəni bu şeyli olsa daha yaxşı olar, böyük duz olsa, narın duz olmasa. Mən sadəcə sizə izah eləyirəm, ona görə də bu duzu mən göstərirəm. Значит, hər səhər yuxudan durdunuz, əl üzünüzü yudunuz, ilk bunu edə bilərsiniz. Bunu belə tökdünüz ovucumun içinə və bunun duasını gedirsiniz kapıya. Kapının biraz ovucunuza çox eləyin. Kapının içərdən, kəndardan ilk öncə soldan sağa səpə-səpə bu duanı oxuyursunuz bir dəfə. Sonra bayırda qapını açırsınız, bayıra çıxırsınız, qapını örtürsünüz və yenə də soldan sağa bu duanı oxuyursunuz. Duzu da səpirsiniz. Soldan sağa səpə-səpə bu duanı oxuyursunuz. İçəri girirsiniz, əlinizdə duz olmasın, duz qutarsın. Qapının ağzında durun və bayıra, qapı açıq olsun. Qapı açıq, qapının ağzında durun. Bayıra doğru bir daha təkrarlayın. Bu 2 dəfə duz tökə-tökə oxuyacaqsınız. Bir dəfə də qapıdan içərdə, bayıra, yəni qapıdan bayıra. İstər həyat evində olanlar, istər bina evində olanlar bunu oxuya bilər və bu ritualı eləyə bilərlər. Duası budur. Çöldən, evindən başqa usta, cadugün yanından gələn, üstündə, əlində, çantasında gətirən, üzərində, ayağında, gözündə pis ağırlığı, pis aurası, bədnəzər, pis nəfsi ilə gələn, qəlbində pis fikri ilə gələn, düşmənim və ya qeyri-düşmənim olan hər bir insan və məxluqatların ayağını qapımdan keçməsin. Evimin qoruyucu qapı mələyim, evimin mələyi evimizə, sənin üzərinə, mənim üzərimə qoyma gəlsinlər. Pis əməllərə kilid vururam, açarla bağlayıram, dili ilə bağlayıram. Müqəddəs ata və müqəddəs oğul və müqəddəs ruh naminə. Amin, amin, amin. Yəni bunu tökə-tökə qapının ağzına, soldan sağa tökə-tökə bunu, ritualı hər gün eləyə bilərsiniz. Deyəcəksiniz ki, dünən, məsələn, bugün tökmüşəm, sabah mən bu ritualı eləyəndə mən nətər eləyim, orada təzdən duz var. Gecə yatmazdan əvvəl həmin duzu suyla yuya bilərsiniz və sabahki günə yeni bir şey eləyə bilərsiniz. Ona görə bu ritual çox güclü bir ritualdır. Kim neynirsə, kim hansı niyyətdə gəlirsə, bu ritual onun öz ayağına qayıdır. Kimin nə fikri, niyyəti varsa, yaxşı niyyətindən kənar olan hər bir insana Allah Taala öz niyyətinə, öz qəlbinə görə versin. Həmçinin də pis niyyətlə gələn, istər qoxum, istər dost, istər düşman, kimin nə niyyəti varsa ilahi
Rəbbimiz bu müqəddəs gün xatirinə onların öz niyyətlərini, öz istəklərini özlərinə qaytarsın. Hər birinizə sevinç, gözəl həyat, uzun ömür, can sağlığı arzulayıram.